Dünyada 60 milyon 105 min 740 nəfərdə koronavirus aşkar edilib. Qalan 100 xəbər verir ki, virustan 1 milyon 414 min 868 xəstə dünyasını dəyişib. 41 milyon 553 min 773 nəfərsə sağalıb. Avropada 16 milyon 37 min 408, Asiyada 15 milyon 994 min 794, Şimali Amerikada 15 milyon 126 min 491, Cənubi Amerikada 10 milyon 796 min 690, Afrikada isə 2 milyon 105 min 502 nəfərdə koronavirus aşkarlanıb. Virusa yoluxma sayına görə ilk beşlikdə olan dövlətlər Amerika Birləşmiş Ştatları, Hindistan, Braziliya, Fransa və Rusiyadır. İranda 880542, Türkiyədə 460916, Ermənistanda 127522, Gürcüstanda isə 111818 nəfərdə koronavirus müəyyən edilib. Qeyd edək ki, sərhəd qonşularımızın arasında koronavirusdan ən çox ölüm İrandadır. Azərbaycanda koronavirusa yoluxan 98927 nəfərin 1194-ü dünyasını dəyişib 65 5734-ü isə sağalıb.